Mən həmişə uşaq vaxtında dünya çempion olmaq istəyirdim. Qismət olmurdu. Nə vaxt döyüşə gələndə olmurdu, döyüşə çıxmırdım. İndi şükür Allah, birinci dünya çempion çıxdım, birinci qızıl medal da apardım. Döyüşlər çətin keçdi hamısı. Biraz da travma var idi, ona görə biraz birinci döyüşlər çətin keçdi. Həkim köməkinlə Roşan doktor çox kömək elədi bizə. Ona görə yaxşı nəticə alındı. Çalışıram ən yaxşı medalları qazanım hər yarışa. Əgər qismət olsa onları qazandım. Ailə haqqını qurtarıb da mənim üçün. Amma bu qızıl medalı komandaya hədiyə verirəm. Müəllimlərə çox əziyyət çəkmişdilər. Çox istəyirdim ki bu qızıl medalı gətirəm ki Azərbaycana sevinə qayıdaq.